Narkotik vasitələr, psixotrop maddələr və onların prekursorları sürətlə yayılır. Ən təəssüfləndirici məqam isə yaş həddinin azalmasıdır. Artıq bu cür zərərli vərdişlər 15-17 yaşlı yeniyetmələr arasında sürətlə yayılır. Hətta bəzi sosial platformalarda, xüsusilə Instagramda onlarla səhifələr var ki, narkotik vasitələrin açıq satışı ilə məşğuldur və məhsullar kuryerlərlə müştərilərə çatdırılır. Birbaşa satış yoxdur. İstifadəçi məlum kart hesabına pul ödəyir, kuryer də məhsulu əvvəlcədən təyin olunmuş yerə, zibil qutularının altına, hər hansı bir blokdakı yanğından mühafizə şitinin üstünə qoyur. Məsələ ilə bağlı Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin rəisi Ehsan Zahidov Mediapostda açıqlama verib. Elə bir bəladır ki, buna təkcə hüquq mühafizə orqanlarının qüvvəsi ilə deyil, eyni zamanda cəmiyyətimizin, ictimaiyyətin birgə əlbir mübarizəsi ilə qalib gələ biləcəyik. O ki, qaldı sosial şəbəkələrdə bu cür səhifələrin olmasına, onların hamısına dərhal reaksiya verilir tərəfimizdən, araşdırılır, təsdiqin tapdığı halda bütün lazımı, zəruri tədbirlər görülür. Onların hər biri ilə ayrı-ayrılıqda işlənilir, onların hər biri üzərində işlənilir, bütün zəruri tədbirlər görülür. Frankfurt Universitetinin elmi işçisi sosiolog Aysel Sultan da onlayn narkotik satışının həyata keçirilməsi ilə bağlı fikirlərini Mediapostla bölüşüb. Onlayn marketlərin ümumiyyətlə yaranma səbəbi mövcud olan illegal qara bazardır. Onlayn narkomarketlərin yaranmasının da səbəbi odur ki, onlayn narkomarketlər daha anonim şəkildə fəaliyyət göstərir. Nə satan şəxs, nə alan şəxs əvvəlki kimi açıq qara bazardakı kimi təhlükə altında olmurlar. Onlayn marketlərdə tez-tez dəyişirlər, adlar dəyişir, satış məntəqələrinin necədir, növləri dəyişir, çatdırılma metodları dəyişir, istifadə edən şəxslər telefonlar, nömrələr dəyişir və s. Bunun nəticəsində də onlayn marketlərdə baş verən fəaliyyəti də hüquq mühafizə orqanları elə tezliklə izləyib necə deyir, dayandıra bilmirlər. Bəzən olur ki, məsələn, satan şəxslər öz yerini, qeydini göstərir, deyək ki, Avstriya, amma özü deyək ki, Macaristandadır. Narkotik maddəni, cidir, pulu daxil olanda onu köçürmək üçün Avstriyaya olan sərhədi yaxınlaşıb poçtu Avstriyadan göndərir və alan şəxs hesab edir ki, aldığı narkotik maddəni məsəl üçün Avstriyadan alıbdır. Bunun qarşısını almaq çox mürəkkəb bir mexanizmdir. Onların onlayn formatı keçməsinin əsas yəni zərərli tərəfi odur ki, narkotik maddələr daha əl çatan kimi görsənə bilər. Amma köklü problemlər olduğu kimi qalır. Narkotik maddənin tərkibi yenə də bilinmir. Narkotik maddəni alan şəxs həmin maddəni hardan alır, onda necədir, legal informasiya deyil. Yəni, bu cür təhlükələr olduğu kimi qalır, ona görə istifadə edən şəxslər nəzərdə saxlamalıdırlar ki, necə ki, qara bazar, açıq qara bazar, eləcə də açıq onlayn qara bazar, onlar ikisi də yenə də həmin o köklü problemlərdən çıxış edirlər.